Hindistanda aramsız yağışlar ölkənin şimalında Uttar Pradeş ştatı ərazisindən axan Yamuna çayında suyun səviyyəsini təhlükəli həddə çatdırıb. Məcrasından çıxan çay Agra şəhərində dünyanın yeni yetim möcüzəsi siyasında olan məşhur Tac Mahal məqbərəsinin divarlarına zərər vura bilər. Hindistanın Mərkəzi Su Komissiyası Tac Mahal ətrafında Yamuna çayının səviyyəsinin 152 metrə qalxdığını bildirir. Qeyd olunur ki, bu ərazidə suyun səviyyəsinin 151,4 metrə çatması artıq potensial təhlükə hesab olunur. Asiyada normadan artıq yağıntının tarixi abidələr üçün təhlükə yaratdığı ölkələrdən biri də Çindir. Çinin şimal-şərqindəki Gansu əyalətində UNESCO-nun dünya irsinə daxil etdiyi qədim buddist divar oymaları risk altındadır. Yağış suları və yüksək rütubət mağara rəsimlərinə, o cümlədən məşhur Mogaowa mağarasındakı abidələrə ciddi ziyan vurub. Greenpeace təşkilatının Şərqi Asiya bürosu bəzi mağaraların hətta dağıldığını bildirir. Dunhuangda mədəni abidələr regionun nisbətən quraq iqlimi səbəbindən əsrlər boyu qorunub saxlanılıb. Lakin indi iqlim dəyişikliyi nəticəsində 1960-cı ildən bəri ilk dəfə Dunhuang bölgəsində yağıntıların intensivləşməsi qeydə alınıb. Yağıntı mağaraların içində rütubəti artırır və rütubət 60-65%-ə çatdıqda mağaradakı divar rəsimləri və heykəllərin zədələnməsi sürətlənir. Çin hazırda təhlükədə olan tarixi mədəni abidələrin siyahıya alınması ilə məşğuldur. Lakin Greenpeace nümayəndəsi narahatdır. Li Zhao deyir ki, onlar bu siyahıya alma başa çatana qədər abidələrin məhv olacağından ehtiyat edirlər. Zümrüd Hüseynova, İlkin Cəlilzadə, ASTV Xəbər.